atasını sorup o ne söz, o ne söz? Biz bayaktan sizi aktarırız. Deyirik ki, bu hanı bu kızın atası? Gözünüz aydın. Sağ olun, hoş gelmişsiniz. Təbrik edirəm. Bu gün olsun, xoşbaxt olsunlar, oğlunu kızlı olsunlar. Bizi nəvə ilə sevindirsinlər. Amin inşallah. Kürəkənlər razısınız görürəm. Bəli, bəli, razıyam. Məncə də çox yaxşı oğlandı. Bir-birinə dayaq olsunlar, dəstək olsunlar. Bir-birinin yaxşı gündə də, pis gündə də bir yerdə olsunlar. Valideynlərinə layiq evladı olsunlar. Amin. Belə əsas bu qızı yola salanda əmanət deyirlər. Bək-bək nəyi tapşırarsınız, nəyi tənbih eləyərsiniz? Həyat yoldaşına layiqli olsun. Bəs salam. Ən gözəli. Bir qız həyat yoldaşına layiq olmalıdır. Sizə xeyir dua verin əziz anamız. Allah xoşbəxt eləsin qızımı, kürəkənimi. O da mənim oğul əvəzimdir, oğlum yoxdur. Allah kişinin de xoşbəxt eləsin, oğullu qız dostunlar. Amin inşallah. Kızınıza nə əmanət, nə söz, nə tapşırıq verirsiniz ki, gedir gəlin köçü? Bir-birinin sözlərinə baxsın, yaxşı layiqli gəlin olsun, qaynasının qaynatasını, atası anası kimi bilsin evlərində. Sizcə biləcək mi? Bilər inşallah, mənim qızımı tərbiyə edədim. Hə, bəs salam. Demək ki, işimiz tamamdır. Demək, mənim qızım... O tərbiyə edədi ki, o getdiyi evdə baş çıxardacaq və gəlinimizin adı tamamdır, qız evindən də bu iş tamamdır. Sənə xoşbəxt ol. Heç vaxtını inimləyicim deməyəsən. Allah hər ikinizi xoşbəxt eləsin, bir-birinizə can deyib can eşidin. Getdiyin evdə də Sima xanım sənin anandır, anar da atandır. Səbinə də bacındır. Yəni onları da öz... Valideynlərin kimi qəbul elə, Allah xoşbəxt eləsin. Çox sağ ol, var olun. Amin, amin, amin. Sağ ol, bəli. Baldızın gedir, mən özüm Şamaxı qızıyım, ona Toza gəlin gəlmişim. Hə, sən Qaraxanlı kəndində. Qaraxanlıya, nə gözəl. Nənəsiyəm, ata nənəsi. Kimin? Tamamı. Nə gözəl, gözün aydın olsun. Böyük balamın, böyük balasının toydu. Mübarək olsun, xoşbəxt olsun, oğullu qız olsun, yarayanlardan olsun. Qay nənəsinə, qay nəkəsinə layiqətli gəlin olsun. Amin.